Dedim bəxtim gətirdi, şükür olsun Allaha. Suyumun qabağını kəsibdi, yetdi başdı əcdaha. Yetdi qaynım olmaqdansa, yetdi düşmənim olsun. Səni mənə versələr, dünyalar mənim olsun. Yetdi oğuldan istərəm, bircə dənə qız gəlin. Səni mənə versələr, aparardıq biz gəlin. Yetdi oğuldan istərəm, bircə dənə qız gəlin. Səni mənə versələr, aparardıq biz gəlin. Yetdi oğuldan istərəm, bircə dənə qız gəlin. Səni mənə versələr, aparardıq biz gəlin. Səni mənə versələr. Xəzər, nəsə olub? Yox. Sevda nəsə yazıb, uşaqlara nəsə olub? Yox, nə Sevda, nə uşaqlar? Ay bala, bəs nə olub? Nazlı'nın dükanını dağıdanları tapmışam. Nə? Kimdir? Nə bax. Sizi yanasız. Bu gəlinlər niyə belə eləyiblər? Öz evlərindəkilərdən xəbərləri yoxdur. Bizi günahkar bilirlər. Mənə bax. Tez Nazlı'ya göstər bunu. Tez. Ayma, yox, nə Nazlı'ya göstər. Belə tez qərar vermək vaxtı deyil, deyən görün. Oğlum, həyatda dürüstlüklə yaxşılıq ən doğru yoldur. Apar faktı isti qoy qabaqlarına. Ayma, düz deyirsən, amma mənim nəyimə lazımdır cəmaatın ailəsinə söz-söhbət salım. Yəni, bu videonu göstərən adam mən deyiləm, yəni. Bəs kimdir? Mən elə şey eləyə bilmərəm, yəni. Ay oğul, bəs kimdir? Nə bilim, bilmirəm. Mənim nəyimə lazımdır? Mən neynim, mən neynim? Bu nə işidir sən düşdün? Bu nə işidir? Niyə həmişə mənim başım belə şeylər çəkmir? Nə bir? Aycan. Yaxşısan, nə olub? Ha, əla, vata, necə olmalıyım ki, bomba kimi yapar? İstəyirəm, gəlmə, onu zarafat elədim, prosta elə belə. Heç yaxşı oxşamırsan axı. Yaxşı nətər olur ki, ata? Hər şey əladır, hər şey dəf kimidir. Atam yanımda, gözəl hava, əla. Yox, 100%. Nə eləsən, nə də beləsən. Sənə nə olub? Ata, bax, bir oğul kimi sənə deyirəm ki, mənə heç nə olmayıb, deyirəm və hər şey əladır, doğrudan da hər şey, bax, belə vışı. Yəni, indi zarafat elədim də, indi. Ayda ildə bir dəfə mən də sənə zarafat eləyim də, nə olar? Yaxşı edirsən. Tək elə olsun, tək elə olsun. Siz hardan biləsiniz? Nə binələr çək. Qızılgül, şam. Qızılgül şam nədir? Deyəsən toydan yarımçı çağırmışam səni. Əslində çox da toya gedən oxşamıram. Başa düşmədin, hə? Mənə bu saatda niyə bura çağırmısan? Keç əyləş deyəcəm. Düzün rəsəm elə, buralar biraz pis gündədir. Heç gözlədiyim kimi deyil. Ya bağışla, səni bu saatda narahat elədim. Yox, elə şey demə. Güllü, sənə bir şey demək istəyirəm. Yaxşı edirsən. Heç bilmirəm hardan başlayayım. Heç mən də bilmirəm. Heç mən də söz tapa bilmirəm, nə arsa. İndi mən də desəm düz olmaz. Sən də bilirsən, hə? Hə, bilirəm, amma dəqiq bilmək istəyirəm. Bugün heç kimə əsəbləşməmişəm, elə bir qaşınıram. Görən gedim, kimə sataşıb, kimə... Sən bil... Nəbi? Ay Nəbi, ay. Nəbi?
Buna nə oldu ha? Ay Nəbi. Nəsə var orada? Harda? Baxdığın yerdə. Baxmadım ki. Nətər yəni? Bacarmadım. Nəyə bacarmadın ha? Sakit oturmağı. Nə vaxt sakit otururam, gəlib imkan vermirsiniz. Nəbi sakit oturmaq üçün öz otağın var da. Keç otur öz otağında. Bura hamı üçündür. Başda Əhməd kişi olmaqla hamımız gəlib burada otura bilərik. Bildin? Eşitdin? Belə elə bilin də, ha? Nəbi? Bu nə vaxtın gəlməyi də? Niyə gec gəlmisən? Elə alındı. Elə alındı. Sən söz güləşdirirsən məndən? Cavab qaytarsan mənə? Nəmişka, Nə nəmişqa? Nəmişqanı belə qəribə dedin ha? Səs tonu nəsə xoşuma gəlmədi, Nəbi. Nəsə var, Nəbi? Cavab ver tez ol, danış görüm nə olub? Əllər cibdə, baş yuxarıda, nəmişqa. Nəsə var? Danış tez ol, danış görüm nə olub? mən bugün çox yorulmuşam. Qalsın sabah biz danışarıq. İstəsən lap dalaşarıq. Amma bugün yox, bugün mənə dəymə. Sən deyəsən qudurmusan. Sən xodun olaram mən. Bütün yox, sabah istəyirsən biz danışarıq, istəyirsən dalaşarıq. Bugün yox. Güllü, Aycan. mən Nazlının Nazlı'nın yeridir. Mən Nazlının dükkanını kimlər dağıdıb onları tapmışam. O bayaq deyirdin, hiss eləmisən. Sən indi video göstərəcəm. Bax gör o hiss elədiyin adamlardır. Göstər. Nə oldu elə bil? Ver. Bilirdim elə bunlar eləyir. Özlərini də o qədər şübhəli aparırdılar ki. Qoy gözlə mən gedim Nazlı ilə Yox, hey deyən, hara gelirsən? Niyə? Mən özüm də gəlib göstərə bilərdim də. Səni bura çağırmışam ki, məsləhətləşək. Məsləhətin vaxtıdır səncə. Onsuz da şərlənmisən. Təmizə çıxmaq lazımdır. Gözlə. Nazlı, sənə bir şey deməliyəm. Bir şey deməmişdən qabaqda görmək qız nə qəşəng görsənsən. Qəşəng göstərəm, mən kostyum yaraşır. Hara görsən? Çox qəşəngdir, amma mayam batdı. Bütün qoyduğum pul batdı. Bir də evlənmə təklif eləsəm mən nə geyinəcəm? Kim evlənmə təklif Niyə edir? yadıma saldın? Mənim nəsə o sonradan söhbətdir. Sonra danışacağam onu. Qulaq as, muştuluğumu ver. Dükanımı kimlərin dağıtdığını bilirəm. Kimlərin? Necə yəni? Kim? Deyirəm axı kimlərin? Kimlər? Nərminlə Şəkər gəlinlərin. Ay Güllü, yaxşı da. İnanmırsan mənə? Yox. Görsən o sözü kim deyir? Kim deyir? Kim deyir? Gəlinlərimdən zəhləsi gedən, Xəzərin də müdafiəsi üçün hər şey eləyən Güllü. Sənə yaxşılığı yoxdur ya. İndi mənə inanmırsan da, hə? Yox. Sənə nə olur, haqq olur. Neynirlər, düz eləyirlər, yaxşı eləyirlər. Gözlə bir dəqiqə. İnanmadım. İnanmamağı normaldır da. Mən də baxanda inanmadım. Amma nəsə eləmək lazımdır, hərəkətə keçmək lazımdır. Belə olmaz axı. Necə? Heç nə, əlimizdə videomuz var. Aparaq göstərək və salam olsun, qutarsın. Yox, mən elə şey eləyə bilmərəm. Mən bir ailəyə söz-söhbət sala bilmərəm. Bu bir ailə üçün biabırçılıqdır, xəbərim var. Camaatın ailəsinin dərdini çəkmək sənə qalıb. Hə? Yaxşı, belə eləyək. Sən videonu atırsan mənə, mən həll edirəm. Sənin adın olmur. Yox, Güllü. Bu çıxış yol deyil, başqa bir həllini tapmaq lazımdır. Başqa nə? Başqa nə edə bilərik?
Mən neynəmişəm ha? Heç gözləməzdim özümdən. Sən elə oğlan deyildin axı, ay nəbi. Sən Vinnimaytinin oğlan idin. İndi mən neynəyəcəm? Mən elə bir səhv hərəkət eləmişəm ki, onu kimə danışsam, heç kim mənə inanmayacaq. Danışmasam da alınmır. Mən çox pis insanım. Çox qəddar insanım. Amma bilmədən oldu da hamısı. Mən nə bilim elə olacaq? Mən iki növcavan gözəl göyçək inəyi fermanın içində dərmanların dozası çox vurdu deyə ikisi də öldü. Sənin tema var. Mən də alındım. Elə pis oldum, elə pis oldum. Qorxdum sonra. Sonra boynuma qoymaq istədilər ki, sən öldürmüsən inəyi. Dedim, yox. Boynuma qoya bilmədilər. Məcbur idim. Gözəl göyçək inəklər idi. Ondan da elə inəklər retki ələ düşürdü. Qızım, səhər tezdən sən burada nə edirsən? Gecədən gözümə yuxu girmir ki. Niyə? Xəzərə görə. Xəzərə görə? Hə, Xəzərə görə. Hardadır o? Mal dalıca gedir. Mal dalaca gedir. Lap yaxşı. Xala belə xətrinizə dəyməsin. Bax, ikiniz də çox cahilsiz ha. Qızım, axı deyəsən bir balaca çox oldu axı. Hələ səhər deyə ona görə, yoxsa daha çoxun deyərdim. Xəbərin var, Xəzəri tutacaqlar. Nə? Hə, Niyə ay bala? Nazlının dükanına görə. Ay qızım, Nazlıgilin dükanını gəlinləri dağıdı. Bunu kim bilir? Siz bilirsiniz, mən bilirəm, bir də Xəzər bilir. Başqa heç kim bilmir. Bizə nə lazımdır? Video lazımdır ki, biz bunu göstərək ki, bunu Xəzər eləməyib. İndi Nazlı şikayət eləsələr, gəlib Xəzəri tutsalar necə olacaq? Nə olacaq? Başımıza daş düşəcək. Ya Allah eləməsin, narahat olmayın. O vaxtı gələndə özüm mərmərlə həll eləyəcəm. Necə? Zarafat eləm, gərginliyimiz getsin. Bəs biz indi neyniyək? Mən də bu sualı gözləyirdim. Siz mənə kömək eləməz ki, mən Xəzərdən videonu götürüm, aparım göstərim Nazlıya. Narahat olmayın. Oğlunuzu xilas eləyəcəm. Mən neydim? Sağ ol ay bala. Sən sağ ol. Mən gedim, sonra görüşərik. Yaxşı. Əlaqə saxlayaq. Yaxşı. Alıb burada, mən də alıb. Ay nəbi, mənim qulaqlarım nə eşidir? Ay qaqa. Qaqa, mənim qulaqlarım nə eşidir? Şeydə, Aynacı, qurban, bizə onu dinlə ki, heç nə eşitməmsən. Ay yox, hər şeyi eşitdim, qaqa, hər şeyi eşitdim. Nə olar? Olub da, hadisədir, olub. Mən istəyərdim beləcə olsun. Ay canın sağ olsun, canın sağ olsun. Bilirəm. Usta, bilsən də mən bildim, hamı bildi də qaqa. Yox, başıma dönərəm. Yoxdur, mən səni tanıyıram. Sən bilirəm ki, şeylə yaxşı oğlansın. Bax, sən mənim qardaşımsan. Tanısan belə deməzsən, qaqa. Sən mənim qardaşımsan da. Həmişə bax, mən sən nəsə deyəndə, sən mənə qulaq asırdın. Ola bir dəfə xahiş edib, heç kim bilməsin. Nə olur? İndi hadisə də olur. Nə olur? Həmin başım güzəl, dur oturum. Gəl otur, gəl. Dur oturum, mən ayaqlarım evə gedib, dilim demək istəyir hamıya. Amma başım güzəlləri eləyəmirəm. Nəcib, Ürəyim partlayır qaqa. Nəcib, başıma dönür, ürəyini partlayıb eləməsin, nə olur? Bax, bu gün bir dənə söz verginən ki, heç kimə heç nə deməyəcəksin. Nə olur, olğumun olsun da. Bu gün bir dənə olğumun olsun, nə olur?
Qaqa yox, mənim ulğumum bizəcə əvvəldən olmayıb, məndə ulğum əmələ gəlməyib qaqa. Mən bədənim ulğum götürmür. İstən. Oy. Nətər elim deməyim hə. Ay nəbi, bacaramıram qaqa. Yox, deyəcəm nəbi. Yox da yox, qurban. Ayda, qardaşımdan da keçəmirəm. Hava Xarakterimdən də keçəmirəm. Mən mağarım, mən özümlə nətər boğuşum. Qaranlıq verim, biraz özümə gəl də, yigilən özümə gəl. Amma eşitdim, nə olar? Mən də pis vəziyyətdəyim. Mən istəyərdim onları öldürür. Hə, 2 də inəyi öldürmüş səni. Hayır, 2 də inəyi öldürdüm. Neyliyim? Söyüş də söydülər, dedim ki, laf da belə vermişəm. Boynumu almadım. Heç kim mənə başa düşmək istəmir. Abiyə deyirəm ki, mən online oxumuşam. Qoy deyim, eşsən, qoy deyim, bəlkə başa düşdülər. Etiraz yox. Qoy deyim, bəlkə başa düşdülər. Bura gəl, ha! Bura gəl! Gözüm. Ay. Of. Ay mama, nə oldu? Gözüme nasıl oldu ay bala? Hansı gözün? Ne bu sol gözüme? Bak gör. Ay. Gözə. Ay. Nə oldu? Yakın nasıl toz düşüp üfür. Təcil yardım çağır. Ay yok. Hiç kim lazım değil. Hiç de lazım değil. Deyəm baxım gözlə. Ay. Baxım. Gəlirəm təcil yardım. Ay yok lazım değil. Eşimi çağırıp eleme. Ha nə oldu? Nə edeyim mən? Heç nə, hər şey yaxşıdır. Ay bəs bayaq sağ gözün idi, indi sol təmizləyirsən, hə? Ay yox, bayaq bu idi, indi buna nəsə oldu da, bax gör. Bax. Vallahi heç nə yoxdur. Ay, heç nə yoxdur, yaxşıdır. Keçdi, getdi. Ürəyim düşdü. Ay, yo, narahat olma, hər şey yaxşıdır. Sən məni şəkər eləyəsən. Ay, bala, Allah eləməsin. Mən sənə demişdim, düşmən ocaq başında axtar. Nə olub be? Ala bax. Amma xahiş edirəm, özünə toxtaqlıq ver. Mən bu dəqiqə nə rəfiqəsiz qalan vaxtım deyil, nə rəfiqəmə yas tutan vaxtım deyil. Bilirsən də qabaqlıq. Ay qız, nə olub de görüm. Gözlə göstərim. Al, bax. Şokdasan, hə? Mən də görəndə belə olmuşdum. Ay qız. Hə, Xəzərə şər atırdın, bax. Ay gülüm, Nə oldu? Söz tapa bilmirəm. Bunlar necə adamdır? Niyə söz tapa bilmirsən? Bəs Xəzəri şərləyəndə qəşəng muncuq kimi sözləri tapırdın? Sən o videonu göndərərsən mənə. Özün Niyə də dükanda qal, gözdə qulaqda ol, yaxşı? Sən hara gedirsən? Sən o videonu göndər mənə, gələcəm. Attım. Burayı görüm, hə? Məndən icazə hara geyirsən? Nə danışmışdıq biz? Su içməyə gedirəm də, hara gedəcəm? Söz ağzımdan çıxır, su için bastırsınlar aşağı. Səni bastıraram ha, mən torpağa diri. Mən sənə nə demişdim? Nə demişdin? Təzə öyrətdiklərimi əzbərlə, təkrarla. Yadımda qalmır ağarım. Ay, təkrar birinin anası, nətə yadında qalmır? İndi bax, mən siz səninlə söhbət eləsə, danışsalar, nədən danışacaqsan? Nədən danışım? Futboldan danışım. Ay, sağ ol, şükür, yadına düşdü. Ondan danış, başa düşdün, futbol. Oya, Ha? nə olub hə bu? Cüt gəzirsiniz, nə məsələdir? Nə məsələ deyəndə ki, balaca qardaşımdır da, indi darıxmışam olsun. Siz ikiniz də mənim balaca qardaşımsınız da, mən niyə darıxmıram siz üçün, hə? Mən nə bilim, darıq da. O qədər vaxtım var. Qaqa. Mənə de su gətir, mən dayanamam. Boğazım qıcıqlanır qaqa.
Gətirə bilərsən. Gətirərəm də, yəni getsən bir yerdə gedək. Yox, sən gətir, sən gətir. Sən hər ehtimala gecə məni tək qoyma. Yuxulu olaram, riski soruşarlar və özümdən asılı olmaz deyərəm. Bir də yuxuda mən səyahlayıram da, bilirsən. Özümü bilmirəm yuxulu olanda. Sən mənə yaxşı bax, yaxşı sudan, çaydan nəyim var, çay usalap bomba. Mənə yaxşı bax, qulluq elə. Nəcib, sən bir dənə ulğamun olmuyor da. Ne pıçıllaşıyorsun sen burada? Ha? Dərdləşirik də, darıxmışam, o da darıxıb. Ne bak görmeye balaca dibelek. Ne pıçıllaşıyorsun sen? Tutanmadım mı söhbət tutam? Ay, şey də, Ha? Ne mesele de? Sen nenem ne mesele? Aygos, bu ən bədbəxt hadisədə belə niyə xoşbəxtdir? Nəsə bunda hər şey tərsinə işləyir. Ciddiyəm, Bu belə olmalı deyil də, bunun keyfi pozulmalıdır. Ruhsuzdur, Aygos, bunun hissiyatı yoxdur. Yenə işini gözündən sala bilmədi. Həmişə güləriz olasan, ay Paldız. Can. Nə yaman belə gülərizsən? Ay, qızlar, təzə məhsullarım gəlib dükandan. Onları hazırlayıram. Keyfim əladır. Belə də ki, işimi sevirəm. Can, mənim nazoşum, mənim gözəl baldızım. Can. Kimin bax belə biznes lady baldızı var? Can. Tək şəkərlə Nərminin. Biz sənə fəxr edirik. Çox Amma sağ ol. özünü belə yorma da, ürəyim. Ay, Nərmiş, neynimi? Sevirəm də işimi. Yaxşı edirsən həyatım, yaxşı edirsən. Sev işini. Biz də elə ərimizi sevirik, amma pul zad da qazanmırıq. Görsən. Heç nə. Elə ən yaxşısı işdir. Vallahi. Sev. Sən niyə qanın qaradı? Yox, problem yox. Ha. Su iç, su iç. Başıma dönərəm sən. Valla bayaqdan otur da. Mən də giş toğ kimi düşmüşəm dalınca. Qaqa, ala bunu mənim ağzımı skoşda. Qoy danışmayayım. Ay, elə şey eləmə yenə. Skot söhbətini bağla. So, elə istəyirsən ki, hamı səndən şübhələnsin. Qaqa, nə olar, qoy danışım. Mən də rahatlayım, sən də rahatlayım. Partlayıram. Ay, biraz ulğumun olsun da. Biz danışdıq, söhbət elədik axı biz. Skoşda. Lazımdır, danışdıq. So. Oy, Nəbi müəllim. Üzümüzü görək. Deyirəm arada bir yadıma sal da ki, bu evdə sən bir arvadın var. Can, mənim nəmişim. Sən mənim yaddaşıma elə həkk olunmusan ki, sən mən heç vaxt yadımdan çıxmarsan. Mən sözə yox, əmələ baxıram. Nəmişim, pişirim, nə olar məni başa düş də. Bu aralar biraz başım qarışıqdır. Bir məsələ var, qoy onu həll eləyim. Sən nə söyləyirsən, incimərsən? De qutar. Axşam tək yatarsan da. Nəbi, bu nə sözdür sən mənə? Deməli sən məni sevmirsən, hə Nəbi? Mən qələt eləyərəm, səni sevmirəm. Qələt eləyər, elə şey olar, mən səni sevirəm, dəli kimi sevirəm. Dedin də. Dəli kimi. Yox, sadəcə... Nə sadəcə? Sadəcə Nəcimin bir balaca problemləri var, açığı sənə deyim. Gəldim mən böyük qardaşıyam da mən onu. Gəldim mənimlə məsləhət elə ki, nə olar, axşam dərdləşəkdən olar, heç yerə getmə. Sənə ehtiyacım var. Bəs qardaşı nə gün də lazımdır? Mənim də ürəyim ağrıyır. Özdə dansan nəbim var, çox ehtiyacım var. Burnumun ucu göynür, qardaşımla yaşam. WhatsAppda səsinə qulaq asam bütün gün. Sən səsini kəs. Görürsən, burada ailə söhbət həll edirik, ailə məsələsi danışırıq. Yaxşı, dur cəhənnəm çıx buradan. Nə bunu soxursan? Yox, cəhənnəm olub çıxmasın buradan. Qoy otursun. Otursun. Hə, Nəbi? Yəni... Otursun. Mənim sözümün üstünə sən söz deyirsən də, Nəbi, hə? Qələt eləyəxsin. Bundan sonra gedərsən qardaşınla yatarsan, sənin o xorultu səsini də qardaşın qulaq asar. Yaxşı? Şşt, daşma. Yox, ailəmi üstün getməsin də, yəni o mənada. Məşğul oldursan sən. Belə də, hə?
Skoç deyəcəm. Ya bilmirsən ki, neçə il qardaşıq. Sənə skoç deyəcəm. Canım baldızım, sən əziyyət çəkmə. Bax, işdən gəlmirsən, yorğun, arğınsan, mən özüm süfrəni bu saat Şəkər düzəldirəm. inciyərəm. Hər gün siz əziyyət çəkirsiniz. Qoy icazə ver, bugün mən sizin nazınızı çəkim. Mənim şirin, şəkər, gözəl, ağıllı gəlinim. Hə, bir də ki, qardaşlarıma deyərsən, bugün hamı axşam süfrədə olsun, yaxşı? Bir məsələ var, onu deyəcəm. Yaxşı? Vot məsələ. Ay ya Allah, mənim o biri ağıllı gəlinim gəldi. Mənim kukla gəlinim, gözəl gəlinim. Ay Allah, bir gözəlliyinə bax. Bunun gözəlliyinə bax. Can. Ay, bu arada nərmiş, dedemin də şəkərədəm. Axşam hamı süfrədə olun, çünki qardaşlarımızla bir yerdə qəşəng bir dənə söhbət var, onu deyəcəm. Yaxşı? Yaxşı. 2, 4, 6, 8. Bu evdə niyə hamı özünü belə qəribə aparır bugün? Bilmirəm, onu bilirəm ki, bunun olan qalan ağlı ya yerinə gələcək, evə yığışacaq, ya da hamısı gedəcək, ev-özünə həsrət qalacaq. Mən bunu öpsəm. Siz elə adam içinə də çıxa bilirsiniz. Başa düşmədim, ay, sarı pişik. Güllü, sən gəlinlərimlə işin olmasın da. Hə, gəlinlərimlə işin olmasın. İndi onların bugün kefi yoxdur. Yoxsa həmişə səni çox qəşəng qarşılayırlar. Az ondan mən qarşılamaq lazım deyil. Güllü, bizim ailə məsələlərimizə qarışmadı. Hə, bizim ailə məsələlərimizə qarışma. Mən sonra səninlə ayrıca görüşəcəm, danışacağam. Sən indi get. Qurban olsunlar sənə, yoxsa ikisini də saçını yolub əllərinə vermişdim. Bizim əlimiz armud yığır. Ölürük axı elə sənin üçün biz. Yaxşı da indi bu bizim ailə məsələmizdə qarışma, sonra mən səndən danışacağam. Danışarıq. Yaxşı. Sus! Yolaram ha səni. Sənə görə dözürük bunu. Can, sizdən yoxdur ki, siz bir dənəsiz. Ay ya Allah. Nənəsi var, kimin belə nənəsi. Ay, Nəbi, Hə, açıqda ayaqlarım qırıldı burada. kimsə var orada? Yox, tək hə. Hə, əla. Bu dəqiqə adamların olması bizim üçün təhlükədir. Təhlükə vaxtıdır, hə. Kimdir gələn? Ay, heç kim yoxdur, mənim ayağımın səsidir. Ayağım qırıldı, gələn dincəlməyə. Ay, getmə, sən can getmə. Qulaq as, gör nə deyirəm. Hə. Toyda musiqi dəstəsində neçə nəfər olur? Musiqi dəstəsi vaxtıdır. Mənim dəstəm olub, nə bilir. Kimi tapdım, aparıram da toya. Bravo, mən deyirəm, bəlkə sən duet oxuyasan. Hə, mənim karyeramı orada niyə qurursan? Duyet oxuram, nə oxuram, özüm biləməm, çıx tez elə. Neynirsə burada? Nə bin gözləyirəm? Nə bir rəqmisiz yenə, nə hoqqa verirsiniz? Heç də, futbola baxam. Yox, burada nəsə var, hə? Ay, Nəbi, Kimdir? çıx görüm çölə. Kimsən ki? Yaşardı, çıx bayra. Ana oturmuşam da burada, niyə çıxmalıyım? Tez ol, çıx. Atama qardaşlarıma dediniz, gəlirlər. Dedik, 5 dəqiqəyə buradadılar. Əla. Sən keç otur. Mənim zəhmətkeş baldızım. Yox, bax, apardın boşqabları düzdün. İndi mən yemək çəkərəm. Biz özümüz həll eləyərik. Şəkər yox da. Dedim axı siz neçə vaxt əziyyət çəkirsiniz. Bugün siz qəşəngcə oturursunuz, gəlininiz sizə qulluq eləyir. Sizi mükafatlandıracağam. İnan neçə vaxtı elə pis idik. Nə oldu qardaş? Yaşar çox axtardı. Cinayətkarı tapa bilmədi. Belə görürəm, polisə vermək lazımdır. Əş, narahat olma. Yox, polisə vermək lazımdır bacı. Ay qardaş, olan olub, keçən keçib. Belə şeylərə görə ürəyi sıxmayır. Mən də yadımdan çıxdı, getdi, narahat olmayın. Sən keç otur, yeməyə də hazırdır. Qızlar, siz də keçin. Mən yeməkləri gətirəcəm. Qalan boşqab aparıram. Get, mən özüm aparacağam. Çəngəl apar. Yaxşı, çəngəli apar. Canım. Ha, Nəbi. Ha. Daha mən gedirəm, Nəcib buradadır, yaxşı? Hə, yaxşı. Nəcib burada olsun. Ha, buradadır, gəl buraya. Nə olub, de görüm. İşte qaqa,
Futbola baxırdım axşam. Nə futbol? Futbolda 11 kişi çöybü topunda ancaq qaçırlar. Yan-yan. Başa düşmədim. Mən düzəməlli denə görüm nə futbol? Futbol məşqində, Qarabağın məşqində Zubi nətər topla vurubsa 2 dənə inəyi öldürür. Nə çiləyinə ya? Nə bilim. Sən başın xarabdır, hə? 2 dənə inək bizim 1 aylıq rəsxodumuz deyil. Nə olub tez ol denə, bax, eşitə məni. Narahat olma. Denə, nəsə bəgər problem varsa sən qardaşın o problemə bir əlac tapacaq, de. Dəqiq eləyirsən. De başım. Mən sənin böyük qardaşınam. Sən bu vaxta qədər görmüsən ki, mən sənə nəsə deyim, eləməyim. Narahat olma, sən de. Hər şey qardaşın əllə eləyəcək, de. Dəqiq əlac taparsan. 100% deyirəm də, de. Adam dövəyən partili neçə gündə. De. Yox, belə rahat de. Qulağıma de. Dedim, rahatladım. Ay bala. Harda qaldın? Canım sıkıldı. Mən deyəm burada. Deyirəm, ağzımız dada gəldi ya. Bacıma qurban olaram. Gör nə qəşəng süfrə açıb. Bəs Talih hardadır? Talihi bacın hamıdan qabaq yedizdirib yatmağa göndərib. Sağ ol ay Nazlı. Nə qəşəng süfrə açmısan. Nuş olsun. Nazlı bizə nəsə söz demək istəyir. Hey, bugün bütün günü deyib sözüm var, ürəyimizi partladıb deməyib heç. De. Biraz tez desin də, həyəcanlanıraq adam. Yaxşı, onda həyəcanlandırmayım sizi. Əziz ailəm, dən yeməyə saxlaya bilərsiniz. Deməli, sizə bir qəşəng video göstərəcəm. Görün ki, mənim əziz gəlinlərim bizə, ailəmizə necə dəstək olurlar. Ata, buyur. Bax, siz də bir baxarsınız. Sən də bax, qardaş, hamınız baxacaqsınız.